Domain internet mühitində yerləşdirilmiş hər hansı bir internet resursun adı formasında qısa təsvir oluna bilər. Bunu belə təsvir edə bilərik ki, internetdə hər hansı bir internet serverində yerləşdirilmiş web resursu tapmaq üçün biz həmin serverin hökmən IP ünvanını bilməliyik. Belə ki, internetə bağlı olan hər hansı bir kompüterin IP ünvanı mövcuddur. Bunu telefon şəbəkəsinə bənzədə bilərik. Necə ki, hər hansı bir mobil telefon şəbəkəsinə bağlı olan hər hansı bir telefon qurğusunun hökmən bir nömrəsi vardır. Eləcə də hər bir serverin, hər bir kompüterin internetə bağlıdırsa, hökmən bir IP nömrəsi vardır. Amma hər hansı bir abonentə zəng vurmaq üçün biz onun telefonunu hər zaman yaddaşda saxlamırıq. Belə ki, bizim telefonumuzda ünvan dəftərçəsi var və telefonun qabağında biz həmin abonentin adını da yazmış oluruq. Beləliklə, adla tapıb biz istədiyimiz adama zəng vura bilərik. Həmin qaydada domain adı da serverin IP-sinə bağlı olan bir addır. Həmin adla biz müraciət elədiyimiz vaxtı həmin serverə qoşulub, orada həmin sayta aid olan, həmin web resursa aid olan fayllar çağırılır. Beləliklə, ünvan sətrində, browserimizin, web səyahımızın ünvan sətrində domain adı yazıldığı zaman biz lazım olan saytı çağırmış oluruq.